Milli Məclis İspanya Senatının anti-Azərbaycan xarakterli, qərəzli bəyanatını pisləyib. Bu barədə Azərbaycan-İspanya parlamentlərarası əlaqələr üzrə işçi qrupu bəyanat yayıb. Azərbaycan torpaqlarının Ermənistan tərəfindən 30 il davam etmiş işğalına, 1 milyondan artıq soydaşımızın Ermənistanın etnik təmizləmə siyasəti ilə üzləşərək öz doğma torpaqlarından didərgin salınmasına, şəhərlərimizin, kəndlərimizin dağıdılmasına bu illər ərzində bir dəfə də olsun münasibət bildirməyən İspanya Senatına bəyan edirik ki, Azərbaycan dövlətinin həyata keçirdiyi antiterror tədbirləri məhz regional sülh, təhlükəsizlik və sabitlik qarşısında dayanan ən böyük maniyəni, agresiv separatizmi aradan qaldırdı. Bugün Azərbaycan hökuməti Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin cəmiyyətimizə reinteqrasiyası istiqamətində tədbirləri uğurla davam etdirir deyə bəyanatda qeyd edilib.